Hörmətli dinləyicilər, sizi radionun tamaşa salonuna dəvət edirik. Yox, daha bəsdir, bəsdir, daha yoruldum. Biraz da insan kimi yaşayayım. Ömrümün qürubunu bu gözəl, bu işıqlı, bu dağların başında, bu qarşısını bulud parçası alan aya yaxın şəhərdə, bu əyri küçədəki, bu kiçik evdə keçirməkdən başqa heç nə istəmirəm. Tül pərdə arxasındaydı sanki hər şey. Şahın sadiq nökəri Cəllad Məmmədqulu ömrü boyu ən cəsarətli addımlarını düşünmədən atdığı kimi əvvəl-əvvəl elə bilmişdi ki, bu qərar da həmşəkilər kimi asan olacaq. Ömrünün axırına hələ bir xeyli vaxt qalmağına baxmayaraq, qolunda, belində güc-gücün üstünə yığışıb yatışan kimi idi və belə bir güc qalağının tənumənd heykələ bənzər vücudun istirahət nə olduğunu bilməyən, bilmək istəməyən bir adamın qəflətən bu cür gözlənilməz qərara gəlməyi hamıdan əvvəl onun özünü çaşdırmalı idi. Qərara gəlməyinə gəlmişəm. Amma bu nə sirdirsə, baş tapa bilmirəm. Ürəyim səksəkədədir. Ürəyimin içində nəsə başlayıb gizildəməyə. Özü də bu gizilti ilə beynim də başlayır alabula dumanların içində gizlənməyə, keyməyə. Hər şeyi, hər şeyi unuduram elə bil. Sən Allahın işinə bax. Mənə lazım idimi bu göylərdən cəza kimi? Cəza, ancaq cəza, cəza kimi göndərilən bu sevgi, bu eşq, bu mənasız və heç zaman inanmadığım, heç zaman görmədiyim, eşitsəm də görmədiyimdən inanmadığım bu eşq, bu sevda. Yəni bu belə şirin olurmuş Xudaya. Kamal Abdulla, Qərar. İştirak edirlər Yux Teatrının aktyorları Məmməd Səfa, Yaqut Paşazadə, Fərhad İsrafilov, İlqar Zöhrabov. Bəlkə məni qorxduğundan sevir. Məndən qorxanların hamısı eşq məhəbbət andı içiblər axı mənə bol-bol. Şirin-şirin vədlər veriblər. Amma hər hansını bağrıma basan zaman gözlərinin dibindəki o nifrəti, iğrəntini gizlətmək istədikləri qorxunu görüb anlamışam ki, yox, belə deyil. Məhəbbət əgər budursa, bu mənə lazım deyil. O saat istəmişəm ki, durub rədd olub gedə cəhənnəmə bu naməhrəm oğlunun qızın naməhrəm. Bu dəfə isə bu zalim oğlunun qızı nə qorxu bilir,
nə bir baxış qaçırması, nə də bir yadlığı filanlığı yoxdur. Elə mənim ayaqlarımı da bu torpağa möhürləyib saxlayan bax budur. Ona görə də qərarını vermişdi bu boyda qoşunun özü ilə ən vacib əşyası kimi ölkədən ölkəyə, şəhərdən şəhərə bəsləyə-bəsləyə, gəzdirə-gəzdirə apardığı on cəlladdan biri, uca boy, cüssəli şaqqalı, ömrünün əllisini artıq yaşamış, keyfinin kök vaxtlarında öz-özünə yazıq Allah bəndəsiyəm deyən Məmməd qulu. Belə çıxır ki, qoşunla, məni boya başa çıxarmış padişahla, haqqı sayını yəqin ki, heç vaxt qaytara bilməyəcəyim vəzir məşdəli ilə burada, bu Allaha biraz da yaxın olan şəhərdə artıq vidalaşmalıyam. Neyim? Üzrxahlıq eləyərəm, xahiş minnət eləyərəm, ölənəcən nökərinəm deyərəm, əl ayaqlarına düşərəm, əhv ediləyərəm. Gözümün ağı qarası bircə oğlumu mənə atalıq eləmiş vəzirə əmanət eləyərəm. Sonra da ki, bu sakit, dar, daş döşəməli, əyri-üyrü, harda qutardığı da bəlli olmayan küçüyə qaydaram. Qibləyi aləm keçər günahımla. Bu 50 illik ömrümdə canı dildən xidmət eləmişəm ona. Cəllad səslənməyi kifayət idi. Pərdə arxasından atardım özümü vəli nemətimin hüzuruna, iki quylu olardım qarşısında. Baş əylərdi əylə bildiyi qədər, amma gözlər, o iri və işim-işim işıldayan gözlər elə bil ki, yerini dəyişib bu taz başın təpəsinə qalxmış olurdu və daha qibləyi aləmin ikinci sözünə ehtiyac olmaya da bilərdi. Baxışlar ona hər şeyi sözsüz deyirdi. Səhv olmamışdı bir dəfə də. Qibləyi aləmin ürəyindəki sözü baxışımdan oxuyurdum. Hər cəzanın öz baxışı vardı. Başı bədəndən ayırmaq lazım idi. Padişahın gözlərinin içindəki bəbəklər elə bil ki, üşüyürdü. Titrəşən kimi olurdu. Göz tökmək. Göz qapaqları yavaş-yavaş çökürdü. Qara qaranlıq kimi qapıyırdı qibləyə aləmin gözlərinin işığını. Və bu işıq son dəfə elə bil ki, göz vurub, məxsusi bu səfərki cəzanın sirrini açırdı. Qulaq kəsmək. Qibləyi aləmin qulaqları elə bil ki, yuxarı dartınırdı. Qibləyi aləmin ağlına da gəlmirdi ki, Məmməd quluya nə isə sözlə əlavə eləmək lazım ola bilər. Məmməd qulu bilməyə bilər cəzanın necəliyini, sirrini. Bir əli ilə qurbanını boğazlayıb dik qaldırardı yerdən. Son dəfə qibləyi aləmə baxırdı ki, bəlkə fikrini dəyişib, bəlkə bu cəzanı başqası ilə əvəz eləmək istəyir, ya da günahkarın günahından keçir. Amma bircə dəfə olmuşdu bu. Bütün bu uzun və qısa illər ərzində bircə dəfə qibləyi aləm mənə əli ilə get demişdi. Burax bu buynavanı, get. Oxumuşdum onda onun gözlərindən. Qibləyi aləmin bir an əvvəlki üşüyən göz bəbəklərində bir parıltı, bir damla göz yaşına bənziyən nəsə görmüşdüm elə bil. Və elə o andaca çaşqınlıqla bir əlimlə boğazladığım o qocanı qaytarıb təzədən ayaqları üstə buraxmışdım yerə. Və bütün ömrümü sarayda, padişahın həndəvərində keçirən mən, onun hər bir hərəkətini ruhumla duyan mən ilk dəfə bilməmişdim ki, neyniyim,
Gedim yoxsa qalım? Çəkil. Çəkil Məmmədqulu, ged. Bu zalım qoca burax. Burax onu qoy yaşasın. Məmmədqulu onu çağırmamışdan qibləyi aləmin bu qoca ilə onun sorğu sualından xəbərsizdir. Xəbəri olsaydı bayaq çevrilib gedər, qocaya Allahın rəhmi gəldiyini düşünərdi. Qoca, deyirlər oğlunu öldürüb onun övrətinə sahib çıxmışsan. Doğru mu deyirlər? Doğru deyirlər, qibləyi aləmin. Yox, doğru demirlər. Mən bu məsələni kökündən öyrənmişim. Doğrusu olan budur ki, kənd qudanın işidir bu. Sənə də deyib ki, mənim hüzurumda boynuna götürməsən bu məsələni, yəni oğlunun qətlə etdirməyini, nəvələrin varmı qoca? Hə, var. İki nəvəm var. Üç nəvəm var deməli. Nəvələrini kənd quda, adı neydi onun? Bayram Əli. Hə, bu Bayram Əli sənin nəvələrini öldürməyə söz verib. Mən öldürmüşəm. Qibləyi aləm, mən. Mən bəbəxt. Mən məzlum. Mən fəqir. Mən müzür. Cəllad! Yox. Cəlladlıq sən deyilsən. O mürtad oğlu mürtadı tapın gətirin. Qoca danışsana. Çağırın o Bayram Əlidir. Nədir o it oğlu iti bura? Gedin, sürüyün, gətirin. Yıxın yerə. Boynuna alana qədər vurun, mutal kimi leşini salın. Amma məbadə öldürəsiz. Bu qoca öldürəcək onu. Oğlunun intiqamını qoca özü almalıdır. Bayram Əli huzurdadır. Bayram Əli, bu sənsən namərd oğlu namərd. Bilirmisən səndən nəyə görə şübhələndim? Çünki bu kətdə artıq 2-ci hadisədir bu. Lanətullah! O qocanı da 2 il əvvəl o binavanı sən öldürdün, günahsız günahsız mənə it oğlu. Nə oldu bu boyda məmləkətdə, elə təkcə sənin kəndində atalar oğullarını öldürüb övrətlərinə tamah salmağa başladılar. Nə oldu bunlara birdən-birə elə hamısı ağıllarını itirdi, itin oğlu it. Sənin heç atan olmuyor mu pədərsuzda? Bu qocaların təqsiri nədir? Tamahının qurbanı niyə bu binavalar olmalıydı, hə? Onda heç imkan vermədim ki, padişahın ağzından cəllad kəlməsi çıxsın. Özümü attım pərdənin arxasından içəri, hüzura və arada bir göz qırpımında gözümün ucu ilə sezib gördüm ki, qibləyi aləmin göz bəbəkləri səyridi, üşüməyə başladı. Bayaq boğazladım Bayram Əli kənd xudanı və sürüyə-sürüyə çıxartdım taxtı tacın hüzurundan. Eşiyə çıxan kimi, yenə sürüyə-sürüyə dirənib heç cür getmək istəməyən bu adama dedim, gəl, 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 ay Allahın bəndəsi, qaldır ayağını, dirənmə, gəl. Qibləyə aləmə şükürlər elə ki, nəsrinə qıymır. Bir canım var, bugün sabah onsuz da tənini tərk edəcək. Uçacaq, çıxıb gedəcək. Gəl, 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 qorxma, qorxma. Aparıb divanxananın iç həyətindəki qətil yerinə gətirdim. Tez olun, tutun bunun ayaqlarını. Bay, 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 buna bax, Allahın heyvanı. Sakit ol, sakit ol, sakit ol, məni çıxarma özələdən. Təpi yatırı, təpi yatma, təpi yatma, eşşək oğlu, eşşək. Atma təpi, deyirəm sənə. Elə beləcə danışa-danışa Bayram Əlinin yavaş-yavaş ləzzət ala-ala xırta-xırtla başını kəsmişdi. Bu yeganə hadisə idi ki, Məmmədqulu qibləyi aləmin gözlərində ona tanış olmayan bir
parıltı görmüşdü və bu parıltını sonralar bir daha görmədiyindən unutmuşdu və sonralar gördüyü, alışdığı işarələr idi. Kipriklər ağır-ağır enirdi, göz bəbəkləri donurdu, qulaqlar dartınırdı. Məmmədqulu da ki, sayıqdan sayıq, ayıqdan ayıq, heç nəyi səhv salmadan öz işini saat kimi dəqiq yerinə yetirməyində davam eləyirdi. Şaha xoş gəlirdi Məmmədqulunun işindəki dəqiqliyi. Qibleyi aləmin sevimli cəlladı idi Məmmədqulu. Gənclik illərində vəzir Məştəlidən onun barəsində bəzi şeylər eşitmişdisə də, əvvəl-əvvəl o qədər əcaib olmuşdu ki, bu söz söhbət inanmağı gəlməmişdi. Amma düşünmüşdü, nə düşüb vəzirə ki, yalan danışsın, ya da dürüst bilmədiyi bir şeyi cəsarət eləyib padişahın huzurunda söyləsin. Bir də ki, o vaxtdan gör neçə illər keçib, o da, şah da cavan idi, vəzir də, Məmmədqulu da. Vəzir Məştəliyə deyin, Həsən Səyyahın adından gəlmişəm. Onunla görüşmək istəyirəm. Bu saat. Deyir, buyursun. Məmmədqulu sənsən? Sən haradaydın bu vaxtacan oğul? Xeyirdir mi gecənin bu vaxtı? Xeyir olmağına, xeyir olmamış nə olacaq ki? Sənin qəziyən nə cür oldu Məmmədqulu? Uzun söhbətdi Məştəliyəmi. İndi keçmiş olsun. Şahın qulluğuna girmək istəyirəm. Yoruldum, dağda daşda avara sərgərdən həyat sürməkdən bezdim. Kölgələr düşüb dalımca gəzir hər səhər, hər axşam. Aman bezarım yoxdur bu kölgələrin əlindən. Bezdim, gəldim, sənə pənah gətirdim. Atamın dostu, xeyirxahı olmuşsan. Sən bilirsən ki, mənim bütün bu işlərdə Allah qarşısında qətiyyən günahım yoxdur. Atamın çörəyi tutardı məni. Hər gecə yuxuma girib, bala, sən mənim balam deyilsən məyər? Bəs sən nə tər yata bilirsən gecələr? Atanı öldürürlər. Hər gecədə girirlər onun yatağına. Söyürlər doyunca göğruna. Nə tər dözürsən sən buna, bala, Məmmədqulu? Soruşurdu məndən atamın ruhu. Anam, o yolunu azmış. Əvvəllər deyirdi ki, güya mən də, o da təsadüfən sağ qalmışıq. Sonralar öyrəndim ki, qancıq qızı tacir Zəbulla ilə bir yerdə bu qorğunu qurublar. Nə bilim, qarətdir, nədir, karvan bələdçiləridir, güya gəliblər, öldürüblər. Bütün bunlar hamısı yalan söhbətlərdir. Doğru olan buydu ki, kişini, arvadı, mənim ana, mən Məmmədqulunun anası, qonşumuz əmisi oğlu ilə, bax bu Zəbulla ilə bir yerdə söz qoyub öldürüblər ki, aralarında baş verən bu eşq macərasından xəbər tutub, atam bunlara qəzəb eləməsin. Sən nə danışırsan? O zaman yeni yetmə, dəliqanlı vaxtımda bütün bunları ayaq alıb gəzən bu şayəni söz söhbətə eşitdiyizə az qalırdım ki, mən dəli olam. Anamın bu yaşında atamın əmisi oğlu ilə eşq macərasına mən heç cürə bir yana qala bilməzdim. Bir gecə su istəyirəm, mənə su gətir dedim. Arvad vedrəni götürüb həyətdəki quyudan su almağa getdi. Mən də arxadan gizlənə-gizlənə gəlib yetişdim, itəliyib arvadı başa aşağı saldım quyuya. Heç cınqırı da çıxmadı. Oradan düz qonşumuz atamın əmisi oğlu, tacir Zəbulla gəlin həyətinə getdim. Aylı ulduz bu gecədə Zəbullanın yatdığı yerdə cəhənnəmə vasillədim. Yaxşı, şahın qulluğu deyirsən, nə deyirsən? Nə tər qulluq istərdin özünə? Cəllad olardım, ağa. Cəlladlıq sən bildiyin qədər də asan peşə deyil, oğul Məmmədqulu. Etibar yiyəsi olmalısan, sənin üçün ağız açanın, dil tökənin olmalıdır. Bircə istəmək bəs eləmir. Nə olar, nə olar, ağa?
Qurbanım olum ağa, bir dil tərbət. Qibləyi aləmin huzurunda bir dil tərbət. Bir səndən başqa kimin var mənim? Nə olar ağa, qurbanım olum ağa. Nə olar? Bir surət ki, sən bu qədər maraq göstərirsən bu peşiyə. Olar, fikirləşərəm. Fikirləşərəm, baxın, görüm. Sənə köməyim necə deyə bilər? Sonralar, çox sonralar vəzir Məştəli köhnə haqq-hesabdan dostluq minnətindən yaxa qurtara bilməyib, qaça bilməyib padişaha, o zaman cavan padişaha, Seyyah Həsənin oğlu Məmməd Qulu barəsində saqqal tərpədib ağız açanda, padişah da onun təvəqqisini qulaq ardına vurmayıb, bu işə əncam çəkəndən və Məmməd Qulunu əmrə müntəzir cəlladlar dəstəsinə qulluğa götürəndən çox sonralar, vəzir Məştəli, Məmməd Qulunu iş gördüyü zaman seyredəndə, bəli, yalnız o zaman sir bildiyi məsələ agah olmuşdu. Amma Məmməd Qulunun cəlladlığa can atmağının, işinə can yandırmağının sirri nədədir? Məmməd Qulunun belə ciddi cəhdlə, ləzzətlə günahkarlara əzab işgəncə verməsi, adam başı kəsməsi, uşaq boğması, bunun öz dərdini buna unutdururdu. Qoca köməkçisi, qoca qul da belə deyirdi. Məmməd Qulunun ölümlə belə oynamağı, asmağı kəsməyi həmin o böyük dərdin böyüklüyünü, tənhalığını silib aparır. O böyük dərdi dərdsizləşdirir, dərdsizləşdirə bilsə. Hər halda qoca qul dünya görmüş, adam tanıyan bir adam idi. O bu cür deyirdi və bu deyilənlər gəlib vəzir Məştəlinin qulağına çatanda, yəqin ki, bu sözlərdə bir həqiqət var. Şahveran oğul, geldin? Şəhərdə səfərdən nə danışırlar? Qibləyə aləmin yeni zəfər yürüşü olacaq bu yəqin. Qoşun içində meyli olmayan varmı bu yürüşə? Baba, səfər elə səfərdir. Həmşəkilərdən biridir. Eləsi var əskərin birinci səfəridir. Mənim təkin bərk sevinir. Eləsi də var sənin təkin adətkardadır. Allah səni mənə çox görməsin, ay oğul. Ömrümün günümün mənası bircə sənsin. Ancaq sən. Kimsə bunu bilmir. Bəlkə heç sən özün də bilmirsən, ay oğul. Canım, ciyərim mənim. Mənim həyatımın mənası bircə sənsin. İllər yaman ötdü. Elə bil dünən idi bu ikicə yaşımda tifil. Addım addım, söz söz, baxış baxış böyüdüm. İndi o de, onun başı olub, maşallah. Qiblə aləmin sağ əli, ən inanılmış adamlarındandır. Bəlkə də tarixini bilsən, sən mənə nifrət edərsən. Amma bilmirsən. Bu Şahverəni 2 yaşı olanda, atasını şahın əmri ilə mən o dünyalıq eləmişəm. Qohum əqrəbası, 7 arx o yana kimi var, kimi yoxdur zəni. Hamısı bir və bir mənim əlimin zərbini dadıblar. Bircə bu 2 yaşına təzəcə girən kürən oğlan uşağından başqa.
Şah verdiler nesli, ilim ilim itiliyor üzümden. Şaha hainliği eləmişdiler. Köç sürüb, çayı keçib, bir başka memleketə gedib, məskunlaşmaq istəmişdiler. Kim bilirdi, kim bilmirdi ki, bu şahın əlindən baş götürüb qaçmağın yalnız bir istiqaməti var. Bircə cəhənnəmə çıxıb gedə bilərdim. O yol, o biri dünya idi. Vəssalam. Bu balaca olan uşağını şah, götür, verdim sənə. Sədaqətinin cavabı olsun deyəndə, doğrudan da elə bil ki, dünyanı mənə verdi. Götürüb evimə gətirdim. Qonşudan bir dayə tapıb, qulluğunda saxlatdım. Boya başa çatdırdım. Ərsəyə gətirdim. Adını şah verən qoydum. Bu balaca körpüyə birdən-birə elə hissetdim ki, elə bildim, bu mənim doğmaca balamdır. Səfər vurulsun. Yaşasın hökmran. Səfər təbirlər vurulsun. Yaşasın qibləyə aram. İki günlük biz bu torpaqlar məmləkətimizə qatılsın. Cəzamı olaraq göndərdin. Özü də əldən ayaqdan uzaq, bu məğlub məmləkətin ucqar şəhərində. İndiyəcən bir belə bağlandığım kimsə olmayıb. Təkcə şah verdidən qeyri. Yoxsa mən hara, ürəyi yuxalıq hara. Allahın lütfüdür bu. Və bir də Allahın lütfü odur ki, ən çox istədiyin adam bax, bu cür gözünün qabağında bardaş qurub ədəblə otura və sən də hiss eləyəsən ki, balaca işarən və ya qımıltın bu cavan adamı yerindən sıçradıb ona ən ağla gəlməz işi belə gördürə bilər. Bəli, əsil sevgi, əsil məhəbbət əlbəttə bax budur. Bundan başqa heç bir şey deyil. Yoxsa insan insanı lap elə ata balasını olsun. Bu boyda sevə bilməz. Bu boyda da məhəbbət ola bilməz. Əgər Allah o lütfü mənə eləyirsə, yəqin o, bir olan Allah
mənim günahımdan da keçir. Bəs elə isə, bu, bax bu nə sevdadır.